İndi Vaşinqtonda Amerikanın Səsini televizya studiyasında Əzizə Göy iqtisadədir. Bu günün əsas xəbərləri. Abuş Xaşuqçinin qətli ilə əlaqədar 21 səlqialının vizasını ləğv edib. Tramp miqraclı qervanın qarşısını almaq üçün hərbi qüvvələrdən istifadə edəcəyini deyir. 1.6 milyard dollarlıq jackpot oynanıldı. Abu Saudi Ərəbistanın İstanbuldakı konsulluğunda jurnalist Cəmal Xaşuqçunun qətlində əli olduğunu bildirərək 21 nəfərin vizasını ləğv edib. Prezident Donald Trump Kongresslə sıx əməkdaşlıq etmədən müdafiə sahəsində müqaviləni ləğv etmək kimi birtərəfli addımlar atmaq istəmədiyini bildirib. Bəzi hüquq müdafiəçiləri Rəsmi Ərriyad və Vəli Əhd Şahzadə Məhəmməd bin Salmana qarşı sanksiyalar da daxil olmaqla cəza tədbirlərinin görülməsini tələb ediblər. Türkiyə bir il Abışta yaşamış, Ərriyad siyasətinin tənqidçisi və Vaşinqton Post qəzetinin yazarı olmuş Cəmal Xaçuqçunun Səudiyyə Ərəbistanından gələn 15 nəfərlik qrupunun üzvləri tərəfindən işkence verilərək öldürüldüyünü və onun bədəninin parçalandığını bildirir. ABŞ Dövlət Katibi Mike Pompeo bildirib ki, vizaların ləğv edilməsi son addım deyil. Qlobal məsələlər üzrə Chicago şurasının üzvü Cecil Shea Amerikanın səsinə müsahibəsində Əbşin mümkün cəza tədbirləri barədə danışıb. O bildirib ki, vəliyyətin qətlinin sifarişçisi olduğu və ya Xaşukçin qətl diəməyatından öncədən xəbəri olduğu aşkar olsa, bu ona böyük zərər verə bilər. Sesil Şiya'nın sözlərinə görə, bəlkə də 6 ay sonra insanlar geriyə baxaraq deyəcəkər ki, bu onun Səudiyyə Ərəbistanında hakimiyyətinin sonunun başlanğıcı idi. Prezident Donald Trump Mərkəzi Amerikadan sənədsiz miqrant qarvanının Birləşmiş Ştatlara gəlməsinin əleyhinə bəyanatlar səsləndirir. Bu arada demokratlar ara seçkilərində mühüm məsələ hesab etdikləri səhiyyə xidmətini önə çəkirlər. 2 həftədən sonra başa keçiləcək ara seçkiləri konqressə hansı partiyanın nəzarət etməsini müəyyənləşdirəcək. Demokratların bir çoxu miqrant karavanı məsələsi ilə əlaqədar şərh verməyiblər, lakin onlar Rəsub qarşıları siyasi oyunlarda ittiham edir. İnsan hüquqları qrupları Trampın karavanda cinayətkarlar və yaxın şəhərlərin olduğu barədə iddialarına dair dəlil təqdim etmədiyinə görə onu tənqid Edib. Jurnalistlər tərəfindən müsahibə edilən bir çox mühacir Abşda daha firavan və təhlükəsiz həyat axtardıqlarını deyir. 7000-dən çox insanın olduğu qarvan Guatemala şəhərindən keçdikdən sonra 75 kilometr məsafə getib və Abşa çatmaq üçün hələ uzun yol getməli olacaq. Prezident Donald Trump onları ölkəyə buraxmamaq üçün hərbi qüvərlərdən istifadə edəcəyi ilə hədələyib. Braziliya təsoll yönümlü prezidentliyə namizəd Fernando Haddadın bazar günü keçiriləcək seçkilərdə rəqibi Sosial Liberal Partiyasından olan Jair Bolsonaroya qalib gələcəyi təxmin edilir. Çərşənbə axşamı Rio de Janeiro-da keçrilən mitinqdə danışan Hadad, yeni səsvermə sorğularına istinad edərək bildirib ki, o rəqibi ilə müqayisədə daha böyük dəstək əldə edib. İşçi partiyasının prezidentyə namizədi olan Hadad, bazar günü seçkilərindən öncə rəqibi 7 dəfə konqresmen kimi xidmət göstərmiş 63 yaşlı keçmiş ordu kapitanı Bolsonaro ilə debat keçrilməsini tələb edir. Onun sözlərinə görə, seçicilər namizədlərin ideyaları ilə tanış olub, onları müqayisə edə bilməsə, Braziliya demokratiyası bundan zərər görəcək. Mega Million lotereyası çərçivəsində 1.6 milyard ABŞ dollar həcmində mükafat oynanılıb. Bu ABŞ tarixinin ən böyük çəkpotudur. Rekord məbləğli lotereya çərşənbə axşamı Georgia ştatının Atlanta şəhərində oynanılıb. Keçən cümə 19 oktyabrda Mükafat təxminən 1 milyard dollara çalsa da, biletlərin heç birində seçilən 6 rəqəm olmadığından jackpot qalibinin müəyyən edilməsi növbəti həftəyə qaldı. Bu dəfəki lotereyada rəqəmlərin elanından dərhal sonra qalibin olduğu müəyyən edildi. Uğurlu biletin Cənubi Karolinada satıldığı bildirilir. Qalib mükafatı dərhal əldə etmək istəsə, ona birdəfəlik yalnız 904 milyon dollar ödəniləcək. Tam mükafatı əldə etmək istəyən şəxs isə bunu ildə cəmi 55 milyon dollar almaqla edə biləcək. Qaliblərin sayı bir neçə nəfər olduğu halda, onlar mükafatı öz aralarında bölməli olacaqlar. Bundan öncə rekord 2016-cı ilin yanvar ayında oynanan Powerball lotereyasına məxsus idi. O zaman mükafat 1.59 milyard dollar həcmində idi. Bu gün dünyaya bağışlayacağımız bu qədər Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından Mənəzə Göyüşzadə istanə sağollaşıram. Silsəb zəhmət olduğu kimi Amerikanın səsi.net.old izləməyə davam edin. Sabah yeniləndə görüşəndəyəm.